Salam hörmətli izləyicilər. Bugün çox təcili bir evimiz satışa çıxarılıb. Çox ucuz qiymətə satılıb. Belə bir ev axtaran müştərilərimiz çoxdur. Zəhmət olmasa videonu diqqətlə sonuna kimi izləyin. Bu ev haqqında öz rəylərinizi yazın. Keçək evimizin içinə baxaq. Cüddaşla tikilib. Yerdən harada 4-5 daş kürsülüdür. Baxın, evimiz budur. Qiymət çox ucuzdur. Diqqətlə izləyin, bütün məlumatları qeyd edəcəm. Binəqədi qəsəbəsində yerləşir. Girişdən, deməli, sağda mətbəximiz yerləşir. Bura mətbəxdir, xudmani bir mətbəxi var. Mətbəx mebeli yerləşdirmək olar və stol yerləşdirmək olar. Girişdən sağda sanuzlu yerləşir. Sanuzlu tam hazır. Baxın, bütün aksesuarlar yığılmış vəziyyətdə. Bu evin qiyməti cəmi 22 min manatdır. Təcili satılır hörmətli izləyicilər. Giriş qapısıyla üzbəyüz zalımız yerləşir. Bura zaldır. Divarlar, belə deyim də, indi çox dəbdədir. Mayə aboyalarla üzlənib görürsünüz. Yəqin ki, bir çoxlarımız bilirsiniz mayə aboyu. Sağlamlıq cəhətdən də, belə deyim, tövsiyə olunur bu aboyalar. Baxın. Qiymət cəmi 22 min manat, 2 otaqlı həyat evi tam hazır, yəni gir yaşa bir evdir. Sadəcə mətbəx mebelinizi quraşdırın, əşyalarınızı yerləşdirin, yaşayın. Bura isə yataq otağımız, yataq otağının həyata baxışı var. Buradan baxaq yataq otağımıza. Xudmanı bir yataq otağı var, yataq mebeli yerləşdirmək olar. Yəni, əlverişlidir. Yəni, bu qiymətə gəlin, etiraf edək. Belə bir evlər demək olar ki, satışda çox azdır, nadir hallarda olur bu qiymətə. Belə bir şəraitli ev. Cəmi 22 min manata 2 otaqlı həyat evi satışdadır. Mətbəx mebeli quraşdırmaq lazımdır. Kombi xəttləri çəkilibdir. Baxın, radiatorları quraşdırmaq lazımdır. Cüt daşla tikilib. Baxın, göstərəcəm. Görürsünüz, divarlar qalındır, yəni o ağ hissədən cüddaşla tikilib. Cəmi 22 min manata sənəd bələdiyyə sənədi və qeydiyyat yolu ilədir. Evə qeydiyyata düşməyiniz mümkündür. Xahiş olunur, bu videonu bəyənin, öz fikirlərinizi yazın. Həmçinin belə bir ev axtaran tanışlarınız varsa, yaxınlarınız varsa, zəhmət olmasa onlara məlumat verin. Diqqətiniz üçün təşəkkür edirik.